Azal prezidenti Cahangir Əskərovun qızı Cəmilə Əskərovanın həyat yoldaşı 42 yaşlı İtaliya vətəndaşı İqnazio Coracinin Böyük Britaniyanın paytaxtı Londonda fəaliyyət göstərən çoxsaylı şirkətlərindən biri işçilər axtarır. Yeni Avaz.com xəbər verir ki, İqnazio Coracinin direktoru olduğu ASC Heidling Limited şirkəti Avropanın ən böyük havalimanı olan Heathrow Beynəlxalq Havalimanında sərnişinlərə xidmət göstərəcək və yüklərə nəzarət edəcək əməkdaşlar axtarır. ASC Heidling Limited şirkəti sərnişinlərə xidmət göstərəcək əməkdaşa illik 36 min manat, yüklərə nəzarət edəcək əməkdaşa isə 55 min manat əmək haqqı təklif edir. Məlumat üçün bildirək ki, ASC Heidling Limited şirkəti Heathrow Beynəlxalq Havalimanında yükdaşma xidmətləri göstərən şirkətlərdən biridir. ASC Heidling Limited-dən başqa İqnazio Coracinin rəhbərliyi etdiyi daha 6 şirkət Heathrow Beynəlxalq Havalimanı ərazisində fəaliyyət göstərir.